Hususi sponsorlar: Bizon, Kiper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri. Sponsor: Çiko Günəbaxan tumları. Mükemmel təmir sizin de haqqınızdır. Giper Gips məhsulları. Çatlamayan ve möhkəm sətlər elde etmək için Giper Astar. Hamar ve beyaz sətlər elde etmək için Giper Üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Evin Az, mənzillərin inşası ilə yanaşı, həm də onların 24 aya qədər kreditlə təmirini həyata keçirdir. Bununla bərabər Evin Az'a daxil olmaqla ölkənin dörd bir yanından istənilən mənzili seçib onu əldə edə bilərsiniz. Evin Az, rahatlıq və keyfiyyətin ünvanı. Nərgiz, mətbəxdə uşaq su içir. Qoy içsin, əynindəki yaxşı bezdir, çox obturur. Slippers uşaq bezi o qədər çox maye hopturur ki, körpənizin dərisini 12 saat edək quru saxlayır. Slippers, çox hopturan uşaq bezi. Ləzzətin adı dəyişməz dadı. Qarayıldırım, Çiko tumları. Dostlarla görüşəndə, sevgini bölüşəndə. Qarayıldırım, Çiko tumları. Hər mövsümdə, hər an səninlə. Qarayıldırım, Çiko tumları. Abla, nə oldu bu mamaya ev tapanmadınız? Bizim də canımız qutara, hər dəfə gəlir bizə. Vaxtım var mənim, ay fəlakət. İşdən gücdən vaxt tapan kimi mamanın işini həll eləyəcəm, narahat olma. Sənin bir 15 dəqiqə vaxtın yoxdur gündə. 10-15 dəqiqə mən evi hardan tapacağım, ay fəlakət. Tapmaq olar da, telefonla girirsən evin.az saytına, oradan evi seçib alırsan. Pso, bizim də canımız qutara. Mama deyən ki, bir dənə ev alsın, da gəlməsin bizə. Bezmişəm, ey. Yaxşı, yaxşı fəlakət. Xanımlar, cənablar, qarşılayın şou biznesin patronu Fəlakət! Eşq olsun, eşq olsun! Nətərsiz, nağarsız! Salam mənim birinci gündən verilişimi gözləyən tamaşaçılar. Bu veriliş başlayan kimi bütün evlərdə budinlik səslənir. Bax, həmin verilişdir ki, hamı bir yerə yığışır ki, pəlidən doğru xəbərə bir yerdə baxsınlar. Həmin veriliş başladı! Bugün elə qonaqlar çağırmışam ki. Salam, xoş gəlmişsiniz. Çox sağ olun. Biri vardı, biri yoxdu deməyəcəksiniz. İkiniz də buradasınız? Yo, buradan mən sonra gələcəm. Onları görmək üçün axşam TikTok'a girsəz bəs eləyir. TikToker yoxsa blogger? Namuslu ailə həyatı. Söhbət eləyəndə tez-tez qurumuş boğazın mahnısını oxuyanlar. Bugün verilişdə qurumuş boğazımla paylaşım olacaq. İnşallah fəlakətin boğazını biz özümüz qurudacaq bugün, yaxşı olacaq. Yenə deyirəm, namuslu ailə həyatı. Sevilən bloggerlər, şirinlər, yanaqlarını buki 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 eləmək istədiklərin Nicat Mütəllimov və Rəsul! Çağırır. Hə, çağırır. Mən getmirəm, o iynəliyi, mən burada qalım birazdan, öz gəlib onası lazım olsa çağıracaq. Amma gedir. Nə dolusmusunuz? Nə gəlmisiniz? Hə? TikTok azlıq eləyir, sizə gəlmisiniz televizora çıxmısınız? Burada açacaq da, gəldik burada da bir dənə canlı açam. Həyəcan var? Yüngül. Yüngül var, səndə yüngül var. Hələ tuz diyor. Başlayan kimi sual verirəm. Ağrısız, acısız, kəsiksiz, heç bir əziyyət çəkmədən TikTokdan havayı pul qazanmaq nə tərisdir bu?
Gözəl, gözəl, amma yox, ağrı olur. Nə ağrı? Ağrıdır. Ayaq nahiyələrində oturmaqdan ağrıyır. Ürəkdə ağrı olur, yüngül, həyəcan. Yəni elə bir oyun olur ki, bir də görsən həyəcan basır. Amma gözəl. Sənə kim söz verdi? Otur yerə, sakit ol. Buyur. Amma gözəl hissdir, yəni oturursan boş vaxtında keçirirsən. Boş-boş yerdən pul qazanırsan da, yəni belə desək. Maraqlıdır, əladır. Nə qədər pul qazandın? Ayə. Hələ hesablayamamışam. Sizə əvvəl Viner deyənlərə indi nə cavab vermək istəyirsiz? Ay Nikol. Mənsura indi sual verməmsən? Sənə nə dəxli var? Düz, sənə nə dəxil var? Sənə nə sual verirəm, ona cavab verirəm. Blogerəm deyirəm. Bəlkə TikToker? Ya TikToker deyirəm, biz Instagramdan gəldik. Mamma maşallah, TikToku patladırsan. Darıxmırsan? Yo, rahatdır. Bax, nə vaxtı baxıram, siz TikTokdasınız da, maşallah. Bu nətər vaxt elədiniz bura gəlib çıxdı? Bir tər gəldi. İndi cibindən gedirdi, elə bir əslində TikTokda pul qazanmalı idi. Orada oturacağıma elə bir ki, nardasa oturub yüngül nəfə qazanır. Saadımıza pul qazanır. Sənə kim söz verdi? Qəlbimi gördüm bin defa, çıxın dönmək ardına. Hə? Otun yerində sən nə vaxt söz versən, onda danışarsan. Boş. TikTokda hədiyyə atmaq nətərdir, elə bir o toya gedib pul yazdırırsan, elə bir bu gün sən atıram, sabah da sən mağa atmazsan, nəsə qayda qanun var? Qayda qanun yoxdur, amma atanda o fikirlə atırlar ki, o da qaytarsan, qaytarmayanda da küsürlər, dəstəyi kəsirlər. Ay, Rəsul Mənsur müəllim, açığı mən bu ssenaristlərə dedim ki, Nikoya ayrı suallar yazsınlar, Rəsul ayrı suallar, sənlə bağlı heç bir sualımız yoxdur. Gördün, harada girə bilirsən, gir də suala, yaxşı qurban ol. Harada görsən imkan var gir. Montajlı olsa da kəsib çıxardacam hamısı. Qırılmış boğazım, bekliyorlar yol ağzında onlar. Ay Nikos ayağı müəllim, ay Rəsul Mənsur. Ümumiyyətlə bax sizi başa düşdüm də. Tanınmış adamlar var da, müğənnilər, aktyorlar. Bunların TikToka girməyinə nətər baxırsınız? Pis baxmıram. Amma yaxşı da baxmırsan. Yox, yox, belə baxıram, normal baxıram. Belə baxıram. Belə baxıram. Belə baxıram. Məzələnirsən məndən? Sən sual verirəm, heç cavab vermə, qurban ol. Bura TikTok deyil, veriş televizor, cəmaət baxır. Yəni fikrin nədir? Bir ara eşitdim ki, hamınız yığılıb bu TikToka demişsiniz ki, nə də gəldilər, bura da girdilər. Ona görə cavab ver. Qorxma, ürəkli ol, qorxma. Yox, TikTokerlər özü elə bizə deyir ki, nə də gəl, biz bloger kimi girdi axara. Sən nətər baxsan, ay Rəsul, bu tanınmışlar girir, bu müğənnilər, aktyorlar, meyxanaçılar. Pis baxmıram, yaxşıdır, girsinlər. Amma yaxşı da baxmırsan. Orta. Niyə orta? Niyə lap yaxşı baxmırsan? Çünki ortada qalırlar. Ortada qalırlar. Bo! Yazın yuxarı. Rəsul Mənsur dedi ki, bu tanınmışlar TikTokda ortada qalırlar. Vur ora, vur ora. Mənə maraqlıdır ki, ay Nikos ayağı müəllim, bu nətər oldu? Evdə yatdınız, səhər durdunuz, gördünüz, məşhur olmuşsunuz. Hansı videodan sonra oldu? Mən gün orta durdum, səhərdə biraz TikToka görə. Sən kim söz verdi? Gözlə Nikos ayağını danışdıram, bir dəqiqə. Aha. Tələbə idim. Dedim bir dənə video zat çəkeyim. O da səhifəm yox idi. O türk amerikan kinolarında dublyaj var. Lənət olsun. O səsdən. Nə dəri, nə dəri? Lənət olsun. Bunu bana yapamazsın. Bunu bana yapamazsın. Aptalsın. O səsdən bir iki video çəkdim. Sonra millət yazdı ki, bəs bunun səhifəsi yoxdur. Bu kimdir belə? Bu şirin kimdir zat? Şəkərim benim. Yüngül var ha səndə meyilli, şirinə meyilli var səndə tutmuşam. Var, özüm var. Ondan sonra bir dənə səhifə açdım, bir də baxdım bir günə 10 min. Səndə necə olub, sən niyə belə bir kefsən, ondan danış. Məndə necə oldu, mən də bir dənə video çəkdim, səhər durdum ki, səndə nə videosu idi o, Rəsul? Vine idi da, bir 7 saniyəlik Vine idi. İndi silmişəm onu, utanıram ona baxanda, silmişəm. Niyə qurban olma, ondan tanınmısan, niyə sən? Yox, sildim də. Sən əvvəllər deyəsən meyxana zad da deyirdi. Demişəm, mən meyxana ilə başlamışam 13-14 yaşlarımda. Toylarda zad da demisən meyxana? O vaxtda demişəm, sonra uzaqlaşmışam. Yaxşı, bax belə özündən arxayınsın. De görüm 4 mənd nə deyə bilərsən fəlakətə. Buyur. Tərif deyim də sənin üçün. Tərif deyə də işi bilirsən, qurban olum. Ay maşallah, bu yer maraqlı yerdir. Bilinmir otaqdır, kontinerdir. Fəlakətin verilişi çox superdir. Gələn qonaqlarısa bir ayrı cürdür. Gələn qonaqlarısa bir ayrı cürdür. Mən deyirəm, sən də buyur cəhd elə. Belə yaşayıb ömrü verirsən yelə. Səni niyə Allah yaradıbdır belə? Xalxın uşaqlarısa bir ayrı cürdür. Xalxın uşaqlarısa bir ayrı cürdür. Gələn qonaqlarısa bir ayrı cürdür. Dur, spara. Dur, spara. Dur, mən deyirəm. Ağzına gələn danışır. Meyxanaçı olub mənim üçün. Elə mən səni buna çağırmasaydım. O tərif olmadı, amma eyim yox. Ağzına gələn danışır, ey belə. Sənin nə qabiliyyətin var belə? Yəni, deyəsən ağzına gələn danışır. Məndə konkret olaraq hal-hazırda qabiliyyətsizliyidir. Yox, qabiliyyət yox. Dedim, axı, çıx bayraq. Yox, səhvimi başa düşdüm. Başa düşdüm, get qıraqda ağla. Yeri, çıx bayraq, yeri! Əsəbimdən olmayıb. Səndə nəsə səsin var, müğənnilik eləyirsən. Nəsə ayrı qabiliyyət görürəm, səndə nəsə var. Qabiliyyət yox deyilə, bir dənə o
nəsə elədiklər. Sən demədim çıx bayra. Çıx bayra, yeri. Çıx bayra. Başqa bir işə getməliyəm. Çıx bayra sənə deyirəm. Dəymə, dəmisə eləmə. Mənsur bildim də niyə sənin haqqında belə deyir? Buna bax, özün aparan bir. Alənis olsun, kes şu saçmalamayı dostum. Bana biraz yaklaşırsan aslında birbirimizi daha çok sevebiliriz bebeğim. Tamam mı? Canımsın benim. Alənis olsun. Aptal aptal ağzına geleni konuşuyorsun. Ya, aptal buraya sen... yap, çık dışarı. Alanis. Çık dışarı. Lanet olsun. Lanet olsun. Yemin ederim ben burayı terk edersem. Yaxşı gel otur, gel otur. Görsən səndə də var yerin, otur. Deyirəm, bütün günü TikTok-dasın canlı yayında. Orada bilirsiniz nə yaxşı gedir. Əlində ola Çiko semişkası. Pat, diyaç, diyaç şir gələstə. Gətir oradan, Çiko gətir. Sizin hər əzə bax, bundan hədiyə eləyəcəm bir karofka. Çıxanda götürərsiniz. Yəm dəyə görüm. Ala, Niko, bunun hamısı sənin. Ala, bunun biri sənin. Bəsin. Ala, bu da sənin. Çıtta, çıtta geçsin. Qara ildırım da bu, ildırım. Biraz pis oldu, qurban olun. Bunun Çikosunu gətirin, gətirin. Bu biraz ürəyi yumuşaq adamdır, kövrək sinir. Gətir onu, gətir qurban olun. Gətir, buyur, Rəsul. Buyur, Rəsul, o da sənin hədiyəndir. Ala. Öpürəm. Çıtta geçsin, çıtta. Öpürəm, öpürəm. Sən evdə çıtlayasan, mən indi səni çıtlayacam. Narahat olma. Ay Nikos ayağı müəllim, ay Rəsul Mənsur müəllim. Bir ara gördüm sən YouTube-da kino çəkirsən. Sən maşallah ayrıca çəkirsən meyxana. Nə oldu elə bir dayandırmısınız? TikTok-da pul gördünüz, baş itdi deyəsən. TikTok bütün yolumuzu dəyişdirdi. YouTube-a o boyda əziyyət çəkənə kimi TikTok-da otururuq orada elə hazır gəlirdi. Rahat da, havayı pul. Rahat, Başqa heç bir iş görmürsən sən? İş deyəndə yox. Bəs sən Rəsul? Mən YouTube-a da girirəm, Instagram-a da girirəm. Etiraf eləyək ki, TikTok platforması YouTube-u da Instagram-da bir balaca üstələyir. Niyə? Niyə? Çünki pul var. Ay sağ ol. Elimizin kiri dediğim para lazım. Elimizi yıkamak için de para lazım. Mənə həmişə maraqlı olub ki, bu Niko ilə Rəsulu talarlar bir otağa, bir həftə qapını bağlayalar, internetin kəsələr. Nə qayrarsınız qurban olun? Nəfəsimiz kəsilir. Yox, ikiniz bir otaqda nə qayrarsınız? Onu deməzlər. Bunda yüngülsə səndə məllidir. Başa düşdüm. Kartofu nə tər xoşlayırsınız? Firi, ev sayağı yoxsa Niko sayağı? Kafirdə nə gülürsən? Mən sənə ciddi sual verirəm. Niko sayağı. Ev sayağı. Evdə bilirlər nə işdən məşğulsan qurban olum. Bilirlər. TikTokda işləyirəm. Gecə smeni, dejurnuyam. Görürəm, biz səhərə kimi otursan. Doğrudan bu problemlə çıxmıyor. Özümüz evimiz üçün məşhirik. Qızdan azadan danışsan, banyalar, Natasha'la problem yok. Var da, orada temalar var. İç gülər bunlar. Orada yatan vaxtı girirəm. O yananda Gülnazadla açırlar səhəri. Yatdan çıx. Tipeltay. Bu? Tipeltayım. Da, paltayım. Kaltaysan, Yaxşı, ay Rəsul, görürəm ki, istedadlı adamsan da, şeir yazmağın da var. Bir istəyərdim romantikli bir şeir deyərdin, Niko ilə ölərdi burada gülməkdən. Boş üstə, sevgiyə aid. Sevgiyə aid, ooo. Niko, gülmə, bax, ciddi ol. Niko, gülmə də, bax, sənə deyirəm axı. Mən ciddi mövcə girmişəm. Yaxşı olsa, sənə şiir atacam, buyur. Ooo, girirəm obraza. Gir, İstəsən məhv elə, yıx bu qəlbimi. Yenə səni sevdiyimi dammaram. Deyirsən ayrılaq qalaq dost kimi, mən elə şeylər bacaran varam. Sən özünü mənim yerimə qoysan, görərsən ürəyin necə bağırır. Təsəvvür elə ki, sevdiyin insan səni öz toyuna qonaq çağırır. Sən də hamı kimi toya çatırsan, qırağda oturub fikir verirsən, üstəlik çıxanda pul dağıtırsan, ziyan gördüyünə xeyir verirsən. Ziyan gördüyünə xeyir verirsən. Pay evin yıxılsın, nə qəşək şiirdə. Sən yaman yanmısan ha. Nə məsələ day Rəsul? Kimə yazıbsan bunu? İstəmirəm çox keçmişə qayda. Tanışə qurban. O özü görür hal-hazırda. Sözünü dedin də ona qurban. İzləyirəm səni, TikTokda görürəm, Allah saxlasın, gül balayla əməlli videolar çəkirsən. Ona görə də mən fikirləşdim ki, sənin başın çıxır da belə şeydən. Bu uşağın bezin dəyişib eləyirsən evdə. Dəyişəm. Fəlakətin yanında elə belə söz deyənməz sənə. İndi yoxlayacağıq. Gətir oradan slipersi qurban olum. Rəsul, bəlkə sənin üstünə Mən gələndə dəyişmişəm. Yox, sən işi bilirsən, bilirsən hara gəlirsən. Gətir qurban olum, gətir slipers, gətir. Bax, sənə lazım idi bu. Gətir, narahat olma. Bu 200-dir. 200-dir, qurban olum. Sən Allahın qoyatırıb, evdən baxırlar, ay. Narahat olma da, qurban olum, narahat olma. Məzələn, bunu kəsindir oradan yəni. Kəsəcəyik, narahat. Bunu efirə ver. Bunu elə belə öyrənmək istəyirəm ki, görüm qabiliyyətim var, yoxdur. Bu evdə o mənim öz aramda, heç kim görmür. Heç kim görmür, narahat olma. Bax, buyur, slipers var burada, qurban olum. Ala. Narahat olma, nə programmışıq quru, hamısı tərtəmizdir. Yaş artıq yoxdur, birinci silmək lazım. İlə bax da görmürsən, tərtəmizdir. Yox, elə belə yüngül qaçırdı.
Buyur dəyiş qurban olum, dəyiş görüb. Gözü, bunun altına dəsmaz at qoymaq lazımdır. Dur ayağa da, dur ayağa qurban olum. Ayağa dur. Ya duranda özü hər bütün işin hər sirri qaçır. Onda belə deyirlər professionalam. Qoy belə qeyri professional kimi görünsün. Hə, deyən bir sən nə qaraq, deyən qurban olum. Götür uşağı götür. Döşəyi qoyaq burada. Ayaqları biraz birləşdi. Yerlə ayağı yerlə belə. Yerlə ayağı yerlə qurban olum. Gözü, Niyanka kimi zat da işləyirəm cəmi. Ala sən də öyrən. Mən yox, mən təkrar öyrən. Sənə lazım olacaq. Qardaşım, qardaşın professionaldır, öyrədəcək. Gözlə. Uşaqlar, birinci belə uzandırırsınız, ayaqlarını qaldırırsınız, buralarına krem vurursunuz. Əlavə məlumat üçün... Çox oxturandı, narahat olma. Bunu qoysan bura. Burası bunun bütün bədənini örtür. Sən məncə YouTube-da bir dənə kanal var. Bunu da buradan belə eləyirsən. Sonra uşağı götürsən, ağlamasın deyə qoysan bura, belə-belə. Əla, əla, xoşuma gəldi. Bu dəyişikliyə görə, Niko, sənə 1000 dəyişimli slipper uşaq bezi hədiyə eləyək. Bir dənə, sənin ponlu qabağa düşdü yap. Çox, hədiyə, yığın Nikonun maşınına, sənə qurban olaram, yığın. Ay Rəsul, sən nə bacarırsan, sənin əlindən nə gəlir vəbşi? Bu istedaddan başqa. Elə bir ki, sabah dedilər ki, Rəsul, su, incə sənə sahəsindən gedirsən başqa sahəyə. Nə bacararsan? Mən elə bir adamam ki, getsəm də qayıdaram. Yəni, o yüz səndə var da. Bəli, qapıdan qovalasalar pəncərəni. Başqa heç bir qabiliyyətin yoxdur. Məsələn, Nikoya bura soksan ata bilərsən burada. Niko elə oğlandı ki, öz-özün bura soka salır ki, onu atmasınlar. TikTok vur ora qurulur. TikTok, şiri göndər, Ay Rəsul, bax, maşallah, mən izləyirəm ki, TikTokda, Instagramda blogerlərdə bir-birinin paxıllığını çəkir. Çox, çox. Bir-birinə söz atırlar. Çox. Səni də mən ürəkli adam kimi tanıyıb bura qonaq çağırmışam. Bəli. Bax, kimdir o, sənin paxıllığı çəkən kimdir? Mənsur mənim paxıllığımı çəkir. Aha. Sabir Nikon. Qarşılıqlı da, başa. Qarşılıqlı, paxıllı. Sabirdə paxıllıq yoxdur, mən, yəni o yalan deyib. Sabir qurtluluq var. Qurtluluq var. So, səndə də yüngül var, tutanmıram nə var səndə. Mən bildirmirəm. Mən elə paxıllığını bilmirlər. Əvvəllər bu izləyicilərə deyirdilər ki, dəstəkçi. Amma mən həmişə bunlara tamaşaçı demişəm də. Bu tamaşaçıların da sizə sualları var. O TikTokda yazırlar, oxumursunuz ha. Hazırsa verim tamaşaçı sualları. Olar. Birinci tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, Nikoda liftə minəndə üzbəyüz dayanan adamın üzünə baxmamaq üçün göyə baxa-baxa az qala mosta gedir. Olur, minəndə bir də görsən qabağındakidir, yuxarı baxırsan, aşağı baxırsan, bir dənə onun üzünə baxmırsan, amma çıxan moment deyirsən ki, sağ olun. Ay Niko, belə maraqlı nə olub ki, səni tanıyanda bir yaxınlaşıb desinlər sən? O sən sən. Bir dənə biri gəldi, yemək yedim, qaldı ki, aa, siz Niko Zəhzirin mi yox, xalası qızıyam. Bir dəfə gəzirəm Tarqovda. Deyirəm ki, ayda hamı tanıyır zat. Gördüm o tərəfdən bir dənə qız qaçır. Hamını aralayır, onu itələdi, bunu itələdi ki, bir dənə bundan üz-üzə gələm də. Mən də görürəm də bunu ki, o belə də kinolarda kimi aralayır, qaçın, qaçın, qaçın. Gəldi, düppədüz mənə lobalob, mənlə üz-üzə çıxmasın, gəldi ora. Gəldi, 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 mənə çatan ayaqın dedi ki, ay Allah, nə gündədir bu? Bu elədi, çıxdı getdi. Bəs bilmədim niyə. Yox, doğrudan da indi olan deyib, yəni xətrədir. Hə, olanı deyəndə. Sən də Rəsul necədir? Sən necə tanıyırlar? Niyə səni fitlə çağırırlar, mən bunu bilməliyəm. Mənə ən çox mənə borcum olduğu adamlar tanıyır. Belə də ki, yəni təqdimata ehtiyacı yoxdur. Təqdimata ehtiyacı yoxdur. Səndə belə maraqlı nə olub səni tanıyanda? Gəlib nə deyiblər? Gəlib deyiblər ki, məsəl üçün sən osan. Mənsursan sən, belə deyiblər, yoxsa nə deyiblər? Amma düz deyirsən. Mənsura Rəsul deyiblər elə olub, Rəsula Mənsur deyiblər. Bizim adlarımızı arada qarışdırırlar. Mən bir dəfə benzin vururdum. Qaqaş cırır özün ki, ay qaqa, deyirəm ki, aycan. Burad, mən Allaha and olsun, hər gün deyirəm, Mənsur, Mənsur. Hə, deyirəm, Mənsur deyirəm. Növbəti tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, nəyə görə bir vaxtlar adama ay bala telefonu qırağa qoy, gözün kör olacaq deyən adam indi evdə bir yer düzəldir ki, telefonla TikToka canlı atsın. Çünki pul gəlir. Money, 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 money. Pul, pul. Uyaqdan evdə qışqırırdılar ki, o telefonu qoy qırağa. Zəhəri ye, yeməyi ye, bala yemək soyudu. İndi arzu bir 12-yə 1-ə kimi yatmaq istəyirəm, gəlir. Hə, sən yayın vaxtındır. Nəyin yatmağıdır? Bu durayaqda gir yayına. Sən nəyə fikirləşdən? Biz də yemək yemək istəyirik axı. TikToka gir, qurban olun. Camaatı dəlilir, TikTok, TikTok. Tamaşaçılarımızdan biri yazır ki, mən Rəsulu çox istəyirəm. Rəsulun bütün yarışlarına baxıram. Çox gözəl oynayır. Adam baxdıqca baxmaq istəyir. Özü də çox səmimidir. Məncə o sizin verilişə çox gözəl yaraşır. İstərdim ki, onu da verilişinizə qonaq çağırasınız. Rəsul Çunayev yekdir.
Ha bu Rəsul Çunayev deyir, qurban olum, bağışla. Deyirəm axı, səadiyyəti yoxdur qurban olum, özəlliyi yoxdur mənim. Tamaşaçılarımızdan biri yazır ki, qonaqlarınızı görəndə bir sual ağlıma gəldi. Nə sual? Amma vermirəm. Qoy fikirləşsinlər ki, səncə o hansı sualdır. Sizcə mən sizə hansı sual vermək istəyirdim? Vallahi elə qoy elə özü fikirləşsinlər. Həbsə bu qalsın belə. 100% soruşacaq ki, TikTokdan nə qədər pul qazansın, onu da mən soruşmurdum. Tamaşaçılarımızdan biri yazır ki, xınayaq deyən neçəyə gedirlər? 1500 manat. Ancaq xına yaxırsan sonra nə qayıtsın? Milli paltarlarından rəqs. O yaxır məndə deyirəm. Nə də onu. Mal alırsan qurban olum. Bu gün gördüm ki, bəzi suallarımı mal aladı. Eybi yox da həyəcan var sizdə. Tutmuşam yüngül həyəcanlısınız. Amma fəlakət sizi çox istəyir. Sizi əli boş yola salmayacaq. Sizin hər əzə 1 ton gipper hədiyyə eləyəcəm. Nətərdi qurban olum. Gətir, gətir. Biləndə şəhərdə evlər almısan çoxlu. Bax, hər əzə 1 ton, 1 ton, 2 ton gipper Fortis Group-dan hədiyyə. Yığın maşına, yığın. Sən bir də eşitmişdim kimsə, deyəsən atan valideynin həkimdir də sən. Hə, nevropatoloq. Saniyə bir şey eləmir, bir qulluq eləmir. Valla qulluq deyəndə özümün əsəblərimi konkret olaraq pozub, amma müalicəsini eləməyir. Burdan xahiş edirəm, qurban olum, oğlun da buna bir çarə qıl, qurban olaraq. Çox sağ olun, bugün qonağım oldu. Ay Rəsul, sonda nə deyib çıxmaq istəyirsən bayraq? Mən səni təbrik edirəm, fəlakət doğrudan. Sənin üçün uğurdur ki, biz bugün gəldik. O deyir, bura gəlməyin uğurdur. Tamaşaçılara nə deyirsən, sən fəlakətlə nəyə kimi? Yox, o qaşınır, indi onu burada istəyir, tamaşaçıların da hamısına xoş arzularımı çatdırıram, sağ olsunlar, baxdılar, izlədilər. Tamaşaçılara buradan salamlayıram. Salamlayırıq, yox, sağolluyuruq, qurban olun. Sağ olsunlar, var olsunlar. Bizi biz eləyən izləyicilərdir, tamaşaçılardır, dostlardır. Ona görə də öpürük onları. Çox sağ olun ki, qonağım oldu. Çak, çak, sağ qurban olun, çak. Bu gün çağırdığım qonaq elə bir adamdır ki... Mələkə xanım, salam, xoş gəlmişsiniz. Xoş gününüz olsun, xoş günümüz olsun. Balacadan böyüyə, qadından kişiyə, hamını həm ağladan, həm də sevindirən bir adamdır. Fəlakətin üzünü güldürəcəksiniz, yoxsa sualları ilə o sizi güldürəcək? Yəqin ki, o məni güldürər. Bugün çağırdığım qonaq elə bir adamdır ki, konsertdən kinoya, kinodan televizora, bir sözlə, tamaşaçı onu hər yerdə sevir. Dünya bir tamaşadırsa, fəlakətin rolu nədir? Təbii ki, fəlakətin özünü görəndə insanların üzünə gülüş qonur. Bugünkü qonağımız elə bir qonaqdır ki, onu görən kimi deyəsiniz ki, ay fəlakət, özüm ölüm, sağ halaldır. Özünüzü burada qonaq kimi hiss edirsiniz, yoxsa fəlakət elə özünüzküdür? Fəlakət elə özünüzküdür. Sevilən aktrisa, İtkin gəlinin əfsanəsi, Respublikanın xalq artisti Mələkə! Deyəsən, fəlakət elə məni çağırır, mən getdim. Əsədova, qarşılayın! Gəl çəkim nazın sənin gözəl gözəl bəsləyim özüm səni gözəl gözəl. Mələkə xanım, nə tərsiz, keyfiniz əhvalınız? Çox sağ olun, siz necəsiz? Sizi gördüm. Gülüş qərq oldu üzümə. Maşallah, maşallah, çox gözəlləşmisiniz. Üzü maşallah, maşallah, 40 kərə maşallah, maşallah. Mələkə xanım, nə qarşı belə gözəl qarş qurban oldu? Sən də gözəl qalmaq istəyirsən də, həmişə cavan. Ha, sən qalacaqsan hələ. Niyə, məndə üz gördünüz, ona görə, nəyə görə deyirsiniz? Yo, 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 həmişə insanlara gülüş bəxş edirsiniz. Sağ qurban olaraq. Amma dedikodu eləsəz, qocalacaqsınız. Yox, yox, mənlik dörülür, mənlik dörülür. Dedikodu eləməkdən. Əgər insan gözəlləşirsə, deməli onun daxilinin gözəlliyidir, üzünə vurur. Ay, Mələkə xanım, süd vannası qəbul edirsiniz. Süd vannası, ay, neçə illərdir deyirlər o sözü. Mən keçən həftə başladım, qurban olum. Sən başlamışsan. İnək südü ilə başlamışam, qurban olum. Nə hal? Valla, bir dənə söz deyim. Mən bilirsən də Neftçalar rayonundanam da. Bizim Neftçalar rayonunda da Kür suyudur. Yəni bizim orada ləhcə var da, bir deyirlər lıqqa su. Lıqqa, aha. Yəni mən Kür suyu ilə içinmiş insanam. Bu bizim genetikadadır deyə. Mən ağı olmuşam, hətta özümü dənizə gedirəm hər zaman ki, qaraldım deyə. Süd vannasından qəti istifadə eləməmişəm. Anamdan genetik keçib. Amma əslində mən Kür qırağının qızıyam, Kür suyu ilə içinmişəm. Kür qırağın sərin. Ay gedən gözəl yıl olub boynuna. O mənə
mənə gözəlliyi verən o da elə. Həyatım bastırır məni. Məlikə xan, bir dənə bizon verim sizə. Məndə biraz həyəcan var, qurban olum. İçim bundan. Həyəcanı yatışdırır. Yaxşı. Bu nə idi, qurban olum? Rəngarəng düzmüsüz yenə də. Ay Məlikə xanım, mən bu verilişi açandan fikirləşirdim ki, sizi qonaq çağıracağam. Fikirləşirdim ki, sizi qonaq çağıranda bu sualı sizə verəcəm. Amma fikirləşmirdim ki, görəsən Məlikə xanım bu suala nə cavab verəcək. Hansı bax, sualı? Məlikə xanım, bu itkin gəlin tapıldı. Tapıldı. Hardan tapıldı qurban olum? Akademik Milli Dram Teatrından. Oradaydı. Ha. Hamı sizi əfsanə kimi daha çox sevir. Bu sizdə biraz qıcıq yaratmır ki, əsəbləşmirsiniz ki, nervi çat olmursunuz ki, nə ol deyil əfsanə, başqa rollarda deyil. Oy, nə danışırsınız, fəlakət. Hı-hı. Hara gedirəmsə, əfsanə deyəndə dönüb dala baxıram ki, məni çağırırlar. Aktrisanın ən böyük uğurudur ki, iki adı olay. Məleykə deyəndə baxıram, əfsanə deyəndə baxıram. Deyim sizə, Məleykə adı da gözəldir. Ada çox, ruha çox təsir eləyir. Elə mənim ruhum da mələk kimidir, onu hamı bilir. Siz elə cavan qalmışsınız. Neçə vaxt elə dedikodu eləyə-eləyə elə cavan görünürsünüz. Kim qocalıb, Məlikə xanım? Kim qocalıb? Qurban olum, mən dərddən qocalıram, qurban olum. Niyə? Baxıram, gözüm qamaşır da, qurban olum. Qamaşıyor gözlerim, bebeğim. Ay Məlikə xanım, bax sizin haqqınızda araşdırma elədim. Gördüm demisiniz ki, mən çox istedadlıyam, gözələm. Ona görə də məni qısqanırlar. Bax indi mənə maraqlıdır ki, mən də yaraşıqlıyam, istedadlıyam. Mənə naz da çox yaraşır da. Burdan bir dənə sual çıxır ki, yas aşı niyə belə dadlı olur? Aşdı da, deyirlər həmişə stolun üstünə aş kimi, xuruş kimi gəlginən. Misal üçün, toyda da, hər yerdə də aş süfrəmizi bəziyən ən böyük milli yeməyimizdir. Yox, qurban olun, toyda da yeyir, ye aş. Amma yasın aşı nəsə dadlı olur da, nədənsə. Priçomu, sən Allah, o sualdan bu aşa necə keçdi? Deyirəm, həyəcanlıyam, qurban olun. Baxıram, gözlərim qamaşır da, qurban olun. Cümlələri bütöv qur da. Cümlələri bütöv qur da. Ay, Məleykə xanım, mən biraz kreativ adamam. Biraz beyni xarab adamam. İndi istəyirəm sizə biraz intellektual məntiqi sual verim, fikirləşin bunu. Bax, elə bil ki, ata oğuldan 25 yaş böyükdür. Baba nəvədən 50 yaş böyükdür. Nənə də babadan 10 yaş kiçikdir. Elə bil baba nənədən, nənə babadan, dadlılar... Yox, deyən qarışdırdım, qurban olum, deyən görürüm. Yox, belə deyil, Məleykə xanım. Elə bil ki, ata oğuldan 25 yaş böyükdür. Ata. Baba nəvədən 50 yaş böyükdür. İndi bu nəvənin adı nədir? Adı nədir? Hə. Yoxsa yaşı nədir? Yox, adı. Nəvənin adı, nə bilim, nə qoysalar da, babanın ya nənənin adını qoyarlar. Hətta babanın adını qoyurlar da, qurban olum. Teatrda olur ki, hansısa aktyor, aktrisa özü gül alıb verib tamaşaçıya ki, mən çıxanda verərsən. Valla, elə şey ola bilməz, ax, necə çıxanda verir? Mən eşitmişəm, axı, olub belə şeylər. İnanmıram elə şey ola. Niyə ki, ayda, ildə bir dəfə oynamırıq ki, biz hər ay 3-4 dəfə tamaşa oynayırıq. Elə bir şey məncə olmayıb. Yox, mən də deyirəm də, bu ağzıza gələn sualı bura yazmışsınız, mən düşmən eləyirsiniz, Məleykə xanım. Elə şey olar. O konsert deyil ki, ildə bir dəfə, 2 ildən bir verəsən konsert. Bu hər dəfə oynayırsan. Nəsə təmir işləri zad var? Olur da, evdə o qədər olur həyatın. Sizə bir ton Gipper hədiyə eləyəcəm. Bax, bu Fortis qrupdan qoy gedim gətirim. Bax, bir ton Gipper. Bir ton, Məleykə xanım. Hansı verilişdə verirlər? Bax, bir tonu sizə hədiyə eləyirəm. Fortis qrup, 100%. Yıxsınlar maşına qurban olun. Göndərərsə həyatıma onda. Hə, baş üstə. So, bunu göndəririk bir tonu Məleykə xanımın həyatına. Fortis qrup. Ay Məleykə xanım, bir dənə sual var. Fikirləşirəm, verim, verməyim, aləm deyəcək bir-birinə, amma verməliyəm də. Qorxuda gəlməsə deyərsiniz, montajda çıxardaram o zaman. Yaxşı. 27 vaxtlarında Məleykə xanım, bu sevgi etirafları çox olurdu, sizə qurban olum. Məktublar. Sevgi məktubları gəlir adıma. Elə bilirlər ki, məndə də vaxt var. Yollar sığmayanda öz qanadına aldatmağa vaxt var, sevməyə vaxt var. Sevgi məktubları gəlməsə, sevgi hiss eləməsəm, onda yaşamaq eşqi tükənər. Əlbəttə ki, olur, olacaq da yəqin ki. Ən maraqlı sevgi etirafı hansı oldu, Məleykə xanım? Deyin də burada, qurban olum. O qədər olub ki, sevgi etirafları, nə bilim. İnstagramda yazırlar, qurban olum, sevgi etirafları. İnstagramda da yazırlar, elə teatra da gəlirlər. Aktrisanı sevərlər. Amma adam var ki, illərdir heç vaxt evlənməyib. Adam var ki, bütün evi, otağı mənim şəkillərimlə doludur. Hətta hər şeyin üzərində Məleykə adı, şəklim. Fanatlardır. Mən buna aktrisaya, obrazlarıma ola sevgini adlandırıram. Üst açıldı deyəcəm. Məleykə xanım, niyə direktə cavab vermirsiniz, qurban olun? Direktimə mənim köməkçim baxır daha çox. Çünki heç valla zamanım yoxdur. O mənada heç mən Instagrama çox baxmıram. Amma ara sıra olanda baxıram, görüm Kəmalə nə cavab verir və Kəmaliyə də tapşırmışam ki, heç kimə acı cavab vermə, yaxşı da yaza bilərlər, biz də heç kimin qəlbini qırma. İnsanlar müxtəlif xarakterlidir, amma mənim zamanım yoxdur, yəni direktə baxım. Olur ki, bir də görsən, bir aydan bir, iki aydan bir özüm baxıram, görüm nə yazılır.
yazılıb belə. Onu sizdən xahiş edeyim, evə gedəndə bir dənə direktə baxarsınız da qurban olum. Nə yazacaqsınız indi? Yazmışam, bir həftədir yazmışam, cavab vermirsiniz. Dəfələrlə deyirəm Kəmalə, baxmısan direktə deyir, hə baxmışam. Yəqin yalan deyib də. Ondan danışaram mən. A, yəqin baxmayıb. Bax, yenə də Məleykə xanım belə cavab verməz. Mənə deyərdi də. Onu bir dənə qurban olum, bax axşam mənə cavab verərsiniz də. Baş üstə. Orda adımı qalbinə yaz. Orda adım elə gedib qurban olum, mənə cavab. Elə olur. Adımı qalbinə yaz. Ay Məleykə xanım, adama baxan kimi deyə bilirsiniz ki, bu yaman şeir deyən adama oxşuyur. Yox, baxan kimi necə deyim, o ağzını açmalıdır, deməliyəm də. Yaxşı, mən ağzımı açmışam, məndən şeir deyən olar. Dənə deyin baxın. Deyim. Məleykə xanım, gör nətər deyirəm, özüm yazmışam. Ver, o şeiri ver, qurban olun, ver, ver, ver. Eylərəm səbri qərar, mənə naz eylə gözəl. Səbəbin sorsalar, de ki, mənə bu naz çox yaraşır. Sənə dikdabanla kapron, mənə şortik, şəpit, mayka, mənə yayda qarpız, sənə bu naz çox yaraşır. Əlimdə popkorun, bizon, çox xəyalına dalmışam. Məni adam sən eylədin, sənsiz tüfeyli qalmışam. Həsrətinə dözəmiyib, özümə bir qaz almışam. Mənə bu qaz çox yaraşır, sənə bu naz çox yaraşır. Sənsiz qış idi hər tərəf, sənlə ömrümə yaz gəldi. Sən yoxsan, heç nəyim yoxdur, bir ətəkdi, bir də əldi. Özümün dişi mırıqdı, ən yaxın dostum keçəldi. Mənə bu daz çox yaraşır. Sənə bu naz çox yaraşır. Sənsən günəşim, doğmasam, kəlam hələ dəyməmişəm. Lap 40 gradus şaxtada altdan finka geyməmişəm. Mənə maşın alsan gözəl, 07-ni neynirəm? Mənə kamat çox yaraşır. Sənə bu naz çox yaraşır. Gözəl. Vay, vay, vay. Gecə yazdım, bildim siz qonaqsız oturdum gecə yazdım. Ucuz. Ucuz, yəni nə mənada, nə deməkdir? Yəni gözəl insan, nə mənada? Yox, yox. Bir də görürsünüz, yazırlar şeirdə, çox gətirib verirlər. Var, var, belə fanatlar var. Bir şeirin məntiqi olmalıdır. Sizdə heç bir, yəni heç birisi yoxdur. Özlə şeiri deyəndə də belə uzadırsınız, belə şairlər əslində şeiri deyəndə biraz uzada-uzada deyirlər. Belə. Yəni bir köpüklü şeir deyir, qurban olun. Yazmayayım, bıraxın bu işin başını. Ay, yox da, istəyirsiniz yazın da. Deyin, mən insan qəlbi qıra bilmirəm, könlüvə dəymək istəmirəm. Yazırsınız yazın da. Olaram. Yazın, elə özünüz də deyərsiniz. Mən gecə əziyyət çək, səhərə kimi gözümü yumma, TikToka girmə, Instagrama girmə ki, Məleykə xanıma şeir yazıram. Ay. Yaxşı, Məleykə xanım, bəyənmirsinizsə bir dənə şiir deyin. Görüm, şiir nətər deyirlər. Buyurun. Həyat, sən nə qəribəsən? Kim sənlə doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı? Çoxun, azın da şirin. Həyat, qışın da şirin. Həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrün varaqlarında. Həyatımın qayğısız, fərəhli çağlarında qədrini bilməmişəm. Hələ nə var ki? Ömrüm qabaqdadır demişəm. 30-dan atlayınca gündə 30 min kərə başımı yellədirəm hədər keçən illərə. Həyat, sən nə şirinsən, ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən, yalnız bilənlərinsən. Bu axşam ölürüm. Məni kimsə tutamaz. Sən bilə tutamazsın. Yıldızlar tutamaz. Bir uçurum gibi düşerim gözlerinden. Məleykə xanım, bugün eğer siz fəlakətin qonağısınızsa, sizi buradan əli dolu yola salacağım. Çoxlu hədiyələr verəcəm. Bizon gətir, qurban olun, gətir. Bizon məni zibilə salacaq, Məleykə xanım. Ver, oradan birini ver Məleykə xanıma. Birini də mənə ver. Onu da qoy Məleykə xanım maşınına. Götürdün, içi yarsın götürdün. Yox, maşına qoyurdu onu. Hara getsən gələrəm, dur gəl gedək.
Bax Mələkə xanım, biz tamaşaçısız kimi ki. Tamaşaçı bizim simvolumuzdur. Tamaşaçı bizim ruhumuzdur. Fəlakət də tamaşaçısız heç kimdir. Bu gün bildilər ki, Mələkə xanım qonağımızdır. Tamaşaçılar sizə suallar göndərir. İndi hazırsınız o sualları verim qurban olum. Hazıram. Bunların içində biraz beyni xarab var qurban olum yola ver. Hansı xoşa gəlməsə deyəsən çıxardaram. Yaxşı? Yaxşı. Yaxşı. Birinci tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, mənim bir dənə qaynanam var ki, bir rola girir, gəl görəsən. Pensiya vaxtı çatanda özünü elə aparır ki, güya xəstədir. Pul namusunu dərmana lazımdır. Ay Mələkə xanım, xahiş eləyə bilsəm onu teatra işə götürərsiniz. Əslində bəzən həyatda elə oynayırlar ki, sən mətəl qalırsan, inanırsan, o qədər inandırıcı danışırlar, elə oynayırlar ki, var elə həyatda var. Qaynanadan çəkilir bu qurban olur. Yəni ola bilər. Ola bilər, başa düşdüm. Yəni ki, yox. Teatra götürmürük, amma həyatda var belə insanlar. Növbəti tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, mənim sualım yoxdur, ancaq cavabım var. Siz özünüz tapın görün, bu hansı sualın cavabıdır. Cavab belədir, ona görə ki, çömçə çay qaşığından böyükdür. Məncə Mələkə xanım, nə sualıdır ki? Onu yəqin sizə veriblər. Ağzına gələn yazır, qurban olum. Var, belə tamaşaçım da var. Tamaşaçılarımızdan biri yazır ki, teatra 2 dənə biletimiz var. Mələkə xanım gəlmək istəsə 2 dənəsini təşkil eləyə bilərəm. Hə, bir dəqiqə qoy özüm cavab verim. Hə, Mələkə xanım sizə bütün teatrın biletini təşkil eləyər. Qurban olum. Sən kimsən, hə, Mələkə xanıma bilet təşkil eləyirsən? Əsəbləşmə. Yox, əsəbləşmə. Qurban olum. Xahiş edirəm, əsəbləşmə. Tamaşaçılarımızdan biri yazır ki, xanımlar mətbəxdə yemək bişirəndə hər hansı bir mahnını zümzümə eləyir. Mələkə xanım hansı mahnını zümzümə eləyib yemək bişirir? Bu naz mənə çox yaraşır. Mənə buna çox yaraşır. Bu naz mənə çox yaraşır. Ay, sizə qurban olacaq. Mən evdə bütün işləri bacarıram. Bunu sizə deyirəm də. Mətbəxi nəyə görə sevmirəm çox? Çünki qoxusuna görə allergiya var məndə. Onda yemək yeyə bilmirəm. Ümumiyyətcə yeməyə az yeyirəm. Onda iyi qoxunu dəysə mənə vapsa yemərəm. Amma qəşəng balıq bığlanması bişirirəm. Tamaşaçılarımızdan biri yazıb ki, Mələkə xanıma da elə gəlir ki, liftin knopkasını tez-tez basanda tez gəlir. Yox, gəlmir elə. Bir dəfə basırsınız, vəsə. Hə, vəsə. Tamaşaçılarımızdan biri yazır ki, heç olub ki, tamaşanın sonunda, tamaşaçıların qarşısında baş əyəndə gec qalxasız ki, alqış dayanmasın. Ha, baxın, intriqalı sual verir. Sağ olsun tamaşaçılarım, əzizlərim. Sizlərə bax, fəlakətin yanında da sizlərə təşəkkür edirəm bu veriliş vasitəsi ilə də. Sizlər məni o qədər alqışlayırsınız ki, öpücüklər ancaq göndərirəm tamaşaçılarıma. Tamaşaçılarımızdan biri yazır ki, bizim bağda ərik var, amma mənə adam yerinə qoyub salam verən yoxdur. Mələkə xanımdan xahiş eləsəm, efirdən mənə salam deyib adam yerinə qoyar. Əlbəttə ki, mən bütün fanatlarıma o ərik bağda olan ərik var, o oğlana da. Ay Mələkə xanım, elə bilməyin, hədiyələrimiz qutarır, növbəti hədiyəm var. Sizə 1000 dəyişimli slippers uşaq bezi hədiyə eləyəcəm, hər razmerdən var, nətərdir? Ay, nə yaxşı, yaxınlarda 2 dənə qız uşağından olub, ikisinə də gəlib deyiblər, Mələkə adı qoyublar. Elə hədiyə eləyəcəm. Hədiyə verəcəm, amma mən bilsəydim, sizdə bu qədər hədiyələr olur, elə mən çoxdan gələrdim. Siz dənə direkə cavab versəydiniz, qurban olun, mən sizi çoxdan çağırardım. Taqsır o qızdır, taqsırkar. Gətir onu, qurban olun, ver. Saxla görüm, slippers uşaq bezi. Siz mənə yazarsınız WhatsApp-da razmer neçə olsun. 1000 dəyişimini göndərərəm. Yaxşı. Bunu ver Mələkə xanımın maşınının yanına. Ver, geri. Doğrudan şad oldum bu gün mənim qonağım oldunuz. Axırda bu tamaşaçılara nə demək istəyərdiniz? Tamaşaçılarıma mən demək istəyirəm, gəlsinlər. Gəlirlər tamaşalarıma baxırlar. Təşəkkürümü edirəm. Dəfələrlə gəlib baxıb yenə də baxırlar. Əsas canımız sağlam olsun, ruhumuz saf olsun, təmiz olsun. Ay Mələkə xanım, çox sağ olun bu gün qonağımız oldun. Çox təşəkkür edirəm sizə. Sağ olun canım mənim. Çox sağ olun. Bugünkü verilişimizi də naz qəmzə ilə yola saldıq. Burada atalar yaxşı deyib. Könlü balıq istəyən gərək içində r hərfi olan ayda doğulsun. Bir gecəniz xeyirə qalsın.